Biz bu yine mesela praşki, aç praşkisi önceden. Böyle çok güzel aç praşkisi. Çi mevadım ben size hizmetle arz edeyim. Yumurtamız var 2 tane. Böyle 2 tane unumuz yumurta. Var. Unumuz var hududu 250 gram. 250 biraz gram. Biraz az çok ya. Yağ bir miktar lazımız 50 gram hamirimize lazımdı. Çasırın kızartmanı lazımdı. Ondan sonra bizim şekerimiz vardı. Yani indi siz bu dediler biz xamirin içine katılanlardı da düzdü. Bəli, bəli. Yumurtadı, onun içine katılacağı, yağdı sonra. Şekerdi. Şeker. Bir kaşık mürabba xori. Xamir mayadı. Yani mürabba kaşığı kadar şeker, bəli. Ondan sonra xamir mayasıdır. Xamir mayası, xamir mayası bir kaşık süp xoridi, yemek kaşığı. Duzdi. Xoray kaşığı ha, yani. Atına duz, bir çay biraz kaşığı duzdi, duz, çay kaşığı. Ondan sonra sütdi. Sütümüz yarım peymane ya 100 gram. 100 gram. Ondan sonra onun xamirin içine var, hamısı xamirə görə idi. Ondan sonra xamirin içine görə də bizim atımız vardı. Maya quşları çəkədi ki, bu ibarətdir. Çəkilmiş ətdən. Ha, çəkilmiş ətdir ki, mən bunu tozif edirəm, məcud etmişəm. Sonra tozif edirəm. Çəkilmiş ətdir. Bir də onun içinə yumurtadır. Pişmiş yumurtanı rəndələmişəm və cəfəridir. Çünki narın doğranıbdır. İndi siz bu ətin içində töküb gətirmişsiniz bəli, də, yumurtasını əlavə eləmişsiniz. Yox, cəhətə. Yumurtası buradadır. Mən xəmir mayanı qorum, sonra başlayayım onları deyim ki, xəmir mayamız sizələndən. Xəmirimizin düzətməsinə görə niyazımız var sütə, ki sütümüz 100 gram ya yarım peymanı olacaqdır. 100 gram ya yarım peymanı. Mən sütü töktüm qaba, onda da şəkərimiz vardı. Şəkərimiz bir kaşığı mürabba kaşığıdır. Mürabba kaşığı. Onlar taşdan deyirəm ki, bəli. Çi yazmayanlar yaza bilsinlər. Bəli, xanım Malik, siz bax bunları deyirsiniz, ekran qarşısında da bütün bax bu piraşkiyə lazım olanlar gedir və tamaşaçılarımız da gözəl şəkildə oxuyub, diqqətlə baxırlar ki, orada ölçülərini tam şəkildə diqqətlə görsünlər və piraşkini hazırlamaq istəyəndə ölçü ilə miqdarında hazırlasalar daha yaxşı olar. Bəli, mən bunun şəkərin töktüm, sütümüz içi sütüdür, şəkəri töktüm. Şəkəri, baxadınca mən xəmirin mayasını tökəm, çünki xəmirin mayası mucudu zindədir. Və, bu, canlı mövcud olduğuna görə, bəli. Süt əgər dağ olsa, sıcaq olsa, bunu töksəm ölər içində. Aha. Ona xatir ki, ölməsin, mən barmağımla test elədim onu ki, görüm, barmağımı yandırmasın. Biraz isti olmasın da, yəni ilıq olsun. Ha, ilıq olsun. Gördüm ki, istidir. Biraz bunu qarışdırdım barmağımla ki, görüm, barmağımı əziz görənə görsən ki, mənim barmağımı o cür yandırmırdı. Onsa şəkəri də onun üçün həll elədim. Barmağımla ki, mütməyin olam ki, bunun dağlığı, istiliği çox olmasın ki, bu ölsün içində. Soyuq da olmayacaqdır. İndi mən xəmirin mayasını bunun içində tökəcəyəm aram-aram. Töktüm, hamısı qutuldu. Ondan sonra bunun içində qarışdıracaqam ki, bu üstəki qurular islansın. Buna biz da qaşıq, feliz qaşıq işlədən məruq. Yəni dəmir qaşıqdan istifadə edə bilmərik. Dəmir qaşıqdan istifadə edə bilmərik. Taxta qaşıq, taxta qaşıq və yaxud plastik qaşıqlardan. Ya bunlardan. Bununla mən bunu isladım ki, bunun hamısı islansın. Bu islansın. Bu indi əmələ gəlməlidir də, düzdür. Bu indi qura mən əmələ gəlməlidir. Hə, bu əmələ gəlincə mən indi başlaya bilməm. Bunlara əti bu elə belə normal vəziyyətdə qoyulmalıdır, yoxsa qazın qırağında isti şəraitdə olmalıdır. Yox, çox isti yerə qoymayacağıq. Vəli soyuq da olmayacaqdır. İndi mən elə bilməm, buram bu kasanın altına burada. Bu qalsın burada. Biraz da burada bu tərəf istidir. Bura istidir. Qoyum elə bu istiyə yaxın ki, çox da soğuk olmasın. Yaxşı xanım Malik, indi siz əgər xəmiri hazırlayırsınızsa tez hazırlayın. Xəmirim düzələyincə mən bu ətin ətini toz edirəm. Ətin içində deyin, sonra... İçin ətinə görə bir dənə tavanı qoyacaq qazın üstünə, 2-3 qaşıq yağ tökəcəyik içinə, bu yağ dağlaşınca bir dənə soğanı soyub, yuvub, ondan sonra narin doğrayacaq. Doğrayırıq, qızardırıq. Narin doğrayacaq, yağ da qızışdı, dağlaşdı, tökük yağın içinə, onu bir tov veririk. Bu veriq da yumuşalsın və azalsın, az görsənsin, yumuşalsın, şəffaf olsun. Elə ki, biraz sədi qızarana yaxın. Çox qızartmırıq da, yəni az mı? Çəxlənmiş əti tökürük içində izafə edirik. Çəxlənmiş əti izafə edəndən sonra qarışdırırıq ta ətimizin ki, rəngi surətidir. Olsun, nərə, töhrə rəhdən olsun, qəhvə yetişsin. Yəni, ətin həm rəngi çönsün və həm su çəkilsin. Bəli, bəli. Su çəkildi, onda tomat vururuq.